Deyə bilərəm ki, LinkedIn internetin belə də ən saxta üzüdür. Hətta Instagramda çox bahalı, saxta yaşayışlar LinkedIn-dən 1000 dəfə yaxşıdır. Çünki LinkedIn-də hər kəs özünü göstərir də, ən yaxşı ofis işçisi mənəm, ən yaxşı komanda bizdədir, ən yaxşı belə də şirkət bizimdir və mən ən yaxşı işçiyəm. Yəni LinkedIn-də aktiv olmasan, LinkedIn səni heç vaxt qabağa atmayacaq və heç kim sənə iş verməyəcək. Amma sən elə bir profil yaratmalısan ki, elə bir saxtakarlıq yaratmalısan ki, LinkedIn-də o rekruterlər var, o işə götürənlər özləri səni tapmalıdır və sənə iş verməlidir. Əslində yəni mənim iş tapma məsələm də biraz buna yaxındır. Yəni buna yaxın deyil, elə budur. İndi ona görə sizə daha da belə də daha aydın misallar verəcəm. Yəni LinkedIn CV saytı deyil də, CV-mi ora yükləyim və gözləyim ki, məni elə bir ki, cəmaət kəşf edəcək. Yox. LinkedIn-də aktiv olmalısan və LinkedIn-də mən kiməm oyunu gedir. Yəni sən nə qədər özünü aktiv eləyib, nə qədər cəmaətin gözünə soxsun, o qədər də işi əldə edəcəksən. Əgər sən aktivsənsə, sən varsan. Açığı sən aktiv deyilsənsə, heç kim səni kəşf eləməyəcək. LinkedIn-in alqoritması sənin nə postlar paylaşdığın, hansı postları bəyəndin, hansı postlara rəy yazdın və repost elədin, o alqoritm onu tutur. Yəni o sənin oradan hansı sahələr üzrə aktiv olub olmadığı, yəni kək eləyir, tutur. Ona görə də LinkedIn-də bu mövzuda daha aktiv olmalısınız. Məsələn, əgər tələbəsənsə yazma ora student, nə bilim və ya nəsə bir şey, internship, nə bilim intern, praktikant, belə şey yazma. Tutaq ki, əgər sən internshipdəsənsə, praktikadasansa, tutaq ki, ESP şirkətində junior, nə bilim sistem administratoru yaz ora, junior sistem administrator və yaxud da sistem administrator. Sən elə bil ki, nə olacağın deyil, hansı proqram üzərində, hansı sahə üzrə işləyirsən, onu qeyd eləməlisən profilinə. Baxırsan ki, bir nəfər bəs dayanmadan iş elanları alır, iş təklifləri alır. Yəni bu adamlar işlərə müraciət edənlər deyil. Bunlar LinkedIn-i düzgün istifadə edənlərdir. Məsəl üçün bir dənə yazı yazmaq, post paylaşmaq, yəni mən bu sahədə əlayam demək deyil və yaxud da mən bunu əla bilirəm demək deyil. Mən burada varam. Yəni mən bu sahə üzrə işləyirəm. Mən bu sahə üzrə maraqlıyam və bu mənim fieldimdir. Bu mənim elə bir ki, ixtisasımdır. Bu nüansı yaratsanız, fikri yaratsanız insanlarda şirkət sahibləri və yaxud da HR-lar sizi özləri tapacaqlar. İnsanlar oradan sizə iş təklif eləməməkdən qabaq 30 saniyə belə də sizin LinkedIn profilinizə baxmalıdır. Oradan peşəkar və safe, təhlükəsiz bir obraz yaratmalısınız. Yəni insanlar fikirləşir, mən bu adamla iclasda olmaq istəyərəmmi, yoxsa yox. Əgər özün baxanda öz profili və orada qoyduğun toydan və yaxud da açıqlı selfie falan yox. Burada elə bir dənə imaj olmalıdır ki, insanlar baxanda sənin profili və profil şəkli və arxa falan, mən bu insanla iclasda olmaq istəyərəm, eyni ofisi bölüşmək istəyərəm, yoxsa yox. O təəssürat yaranmalıdır. Bir də ki, bu şey var, easy apply var, orada CV göndərmədən, hazır LinkedIn profilində yaranmış CV-ni göndərməklə, onlardan dostlar çəkinin. Niyə görə? Bu bir loteriyadır. Easy apply-a hamı müraciət edir. 10.000, 15.000 və böyük şirkətlərdən gedir, balaca şirkətlərdən 100, 1500, minlərdən insanlar o easy apply-a vurur. Hamı da oradan müraciət eləyir. Ona görə oradan işlərə müraciət eləyəndə sizin bir-iki qapmağınız daha çətindir. Amma girib siz o normal apply-lar var, bir dənə dəlixana, bir dənə sayta girirsən, CV atırsan, əlaqə nömrəsi, e-mail yazsan. Bax, bunlar əslində HR bunu görür. Fikirləşməyin ki, yəni fərqi nədir? Oradan apply elədim, buradan apply elədim. HR görür ki, siz sayta girib CV atacaq və bu blankı dolduracaq qədər bu işdə ciddisiniz. Ona görə easy apply-ları eləyin, tamam. Loteriya şansınızı yoxlamaq istəyirsə, amma normalda normal veb-sayt üzərindən olan elə ki, apply-lara daha çox önəm verməlisiniz. LinkedIn-də cringe olmaqdan qorxma. Nə deməkdir? Yəni əttökən olmaqdan qorxma. Fikirləşmə ki, mən bunu paylaşıram və insanlar deyəcək ki, buna bax özün göstərir. Çünki sən öz yerini tutmaqdan ötürü LinkedIn-də öz sahə və öz alqoritmi yaratmaqdan ötürü o sahə üzrə paylaşma eləməlisən. Yəni ilk başda ola bilər ki, sənin paylaşımların çox qeyri-professional ola bilər və yaxud da indiki dövrdə AI ola bilər, yəni süni zəka ola bilər. Amma gələcəyində sən daha çox diqqət eləsən öz profilinə, normal bir dənə yer tapacaqsan və bir də görəcəksən ki, sənə lazım olan profili özün yaratmısan. Əgər yeni bir şey öyrənmisən, paylaş. Yeni bir dənə proyektə getmisən, paylaş. Bir dənə kitab oxumusan, oradan bir dənə vərəqdə, bir dənə sözdə, nə bilim, müdrik bir dənə söz görmüsən və yaxud da romantik və yaxud da ilham edici bir şey görmüsən, onu paylaş. Yəni sən səsvi çıxarmasan, dünyada heç kim səni kəşf etməyəcək ki, səndə bu potensial var. Əgər aktiv olaraq iş axtarırsınızsa, sizə tövsiyəm LinkedIn-in premium hesabını almaqdır. Niyə görə? Çünki 1000 nəfərin içində seçilmək daha öncəlidir.
Bu sizin daha çox şansınızı artırır, profilinizə elə ki giriş eləyən, baxış eləyən rekruterlər, HR-lar onların profilini görə bilərsiniz və yaxud da siz premium hesabla add-note eləyə bilərsiniz. Məsəl üçün görürsünüz ki, bu şirkətin admini, bu şirkətin HR-ı bu adamdır, ona mesaj, təklif göndərə bilərsiniz. Limitiniz daha çox olacaq və add note yaza bilirsiniz. Normalda bildiyim qədərilə dostluq atanda 5 dənə gün ərzində free add note verir, amma premium olanda bu şey orada unlimited olur. Ona görə add note eləyib daha çox güclü connectionlar bağlaya bilərsiniz və yaxud da elanı paylaşan adamın və yaxud da bu şirkətin HR-ının daha rahat tapıb və ona birbaşa yaza bilərsiniz ki, mən sizə CV göndərmişəm, zəhmət olmasa mənim CV-mə baxın. O artıq sizin adınızı bir e-maildən görüb, bir də elə bir ki CV-lərin arasında görüb, elə bir önə çıxma şansınız daha çoxdur. Ümid edirəm ki, video maraqlı oldu. İnşallah ki, hamı işində uğurlu olsun. Əgər LinkedIn profil incələmə ilə bağlı video istəyirsinizsə, yazın ki, bəs LinkedIn profil incələmə yazın kommentariya və mən öz profilim üzərindən sizə əsl LinkedIn profili, professional LinkedIn profili necə olmalıdır onu göstərəcəm. Hələlik özünüzə yaxşı baxın.